Ölkədə kiber diplomatiya üzrə twinning mərkəzi fəaliyyətə başlayacaq. Bu barədə Beynəlxalq Kiber Diplomatiya Konfransında məlumat verilib. Qeyd olunub ki, mərkəz həm də tədqiqat və təhsil təşəbbüsləri ilə kiber diplomatiya, informasiya təhlükəsizliyi rəqəmsal idarə etmə sahəsində beynəlxalq əməkdaşlığı genişləndirməyi hədəfləyir. Bugün kiber məkanın sabit və təhlükəsiz olması üçün dövlətlər arasında həmrəylik tələb olunur. Beynəlxalq Kiber Diplomatiya Konfransının əsas məqsədlərindən biri kiber təhlükəsizlik sahəsində əməkdaşlığı dərinləşdirməkdir. Tədbirdə bu ilin noyabrında Bakıda keçiriləcək COVID-19 haqda yayılan dezinformasiyalardan da danışılıb. Nə qədər fake məlumatlar bugünkü gün dezinformasiya məlumatlar yayılır ki, deməli COP-la bağlı iş yerləri açılır və yaxud hansısa bir maliyyə dəstəkləri göstəriləcək, hansısa volunteerlər hazırlanır. O məlumatların daim bizdə analizi gedir, o hansı resurslardan o yerləşdirilir, onların bloklanması üzrə işlər gedir. Mən bilirəm ki, son 2 ayda elə 15 dənə resurs biz tərəfdən bağlanıbdır.